Küfür ölkələrinə, qeyri-müsəlman ölkələrinə baxsaq görərik ki, onlar bidət əhlini daha da çox dəstəkləyirlər, həm maddi, həm mənəvi. Çünki bilirlər ki, ancaq İslamı bidət əhli tərəfindən pis göstərə bilərlər. Ancaq İslamı bidət əhli tərəfindən ləkələyə bilərlər. Baxın, bugünkü gündə bəzi bidətçilər var, onlara baxsan insan İslam'a girməz qəti şəkildə. Gedirlər qeyri-müsəlmanların televiziyalarına, baxın, o məclislərdə iştirak edirlər, dəfələrlə onu medialarda nəşr edirlər ki, hətta İslam bu cür, bu şəkildə insanlara göstərilsin ki, insanlar İslam'a girməsinlər. Məsələn, baxın, rafizlərin bidətinə, zincirlə bellərini döyürlər, şəxsiyə vaxsiyə deyə başlarını xançalla kəsirlər, dərlərini görsən kəsirlər, bellərini kəsirlər, qollarını kəsirlər, qan axıdırlar, mərsiyə qoyublar adını bunun. Allahın nazil etdiyi din insanın bu cür özünə əzab verməyindən uzaqdır. Əhl-i beytdən kimsə, Əli radiyallahu anhu, Həsən, Hüseyin, Fatimə, başlarında Rasulullah s.a.v. bir dəfə də olsa bunu eləyə bilərmi? Deyirlər, biz Hüseynin yasını tuturuq. Hüseynin yasını tutmaq insan özünü kəsməyi ilə, dorğamağı ilə, əziyyət verməyi ilə deyil. Onların yolu ilə getməklədir. Onların həqiqi sevgisi, onların yolu ilə getməkdir, onların dediklərini əməl etməkdir, onların yaşadığı sünnəni nəşr eləməkdir. Yoxsa onun yasını tutmaq, bu tərəfdən görürsən, zina eləyirlər, içki içirlər, siqaret çəkirlər, qeybət eləyirlər, əksəriyyəti namaz qılmır belə, çoxsa Allah şərik qoşur, sonra güya özünü döyməklə əhl-i beyti sevgisini göstərir. Və özünü kəsir buradan, sonra skoro pomoşa zəng eləyir ki, gəl mən xəstəxanaya çatdır, acil durumda. Sonra gedir özünü tikdirir. Sonra gedir bir ay özünü müalicə elətdirir. Bu ziddiyyətdir bu. Bu ziddiyyətdir. O biri tərəfdə baxın, sufilərin bidətlərinə baxın. Məscidlərə yığılırlar, dəf zurna gətirirlər, musikantlar gətirirlər. Səhərə kim meyxana deyib mahnı oxuyurlar, göy zikir eləyirlər. Yekə-yekə kişilər də adamın dəhşətə gəlir. Oppana-oppana atılıb düşə-düşə, başlarını sağa-sola, önə arxaya fırlata-fırlata göy zikir eləyirlər. Və baxırlar, kim daha çox divijeni aldı, daha çox hərəkət eləyir, ona deyirlər, sən əli olansın. Onu dəstəkləyirlər. Bir də klip var YouTube-da, biri fırlanır, oppanı düşür, qız uçur. Axırda bunu tuta bilmirlər. 5-6 adam üstə gedir, əyniyə bilmir, atılıb düşür. Axırda görürlər, bu belə getsə, bunların məclislərini dağıdacaqlar. Götürüb aparıb eşət olurlar. Biraz qabaq onu öyrlərdi ki, bax, super, bax, bunu kimi olun. Bir ikisi, 2-3 nəfər istədi onu kim ola, yoruldu, başladı ağızlarına kövük gəlməyə. Ona dedilər, siz yaxşı deyirsiniz, da, çıxın qırağa. Bu da uca artıq gördü ki, bunu yaxşı baxırlar, başladı coşmağa. Sonra da dəli oldu, götürə parı və şət uladılar. Bu cür şeylər görsəndiyi zaman heç kəs İslam'a girməz. İslam dini oppanıb düşməklə deyil. Başını sağa sola çırpmaqla deyil, özün kəsib dorğamaqla deyil. İslam dini ədalət və insaf dolu bir dindir. Həm maddiyyəti, həm mənəviyyəti qorumağa çağıran bir dindir. İnsanların hər tərəfli pak olmasına çağıran bir dindir. Ona görə qardaşlar, qeyri-müsəlman hökumətləri bugünkü gündə o bidətçilərin vasitəsi ilə İslamı ləkələməyə çalışırlar. Və İslamdan onunla insanları uzaqlaşdırmağa çalışırlar. Allah Taala'dan istəyirəm ki, bizi və ailələrimizi bidət və əhlindən qorusun. Və bizləri sünnəni sevənlərdən, sünnə əhlini sevənlərdən etsin. Və qəlbimizi saflaşdırsın, paklaşdırsın. Sözlərimizə əməl edib, ixlasla sevələsin. Və sallallahu əleyhi və səlləm, əlayhi və aləhi və Muhammed və alə alihi və ashabihi.